Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Müsavat Başqanlığına namizəd Tofiq Yaqubludur. Tofiq bəylə onun seçki kampaniyasını müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Tofiq bəy, xoş gəlmişsiniz. Xoş gördük, Elçin. Necəsiz? Çox sağ olun, minnətdarım. Seçki kampaniyası necə gedir? Regionlarda görüşləriniz, xəbərləri gəlir. Necə gedir ümumiyyətlə? Sizə mane olanlar varmı? Təbii. Bu çox təəssüf ki, sırf texniki səbəblərdən bu təbliğat müddəti çox az düşdü. Yəni, praktiki həmin müddətdə bütün bölgələrə gedib qurultay nümayəndələrlə yerində görüşmək mümkün deyil. Partiya xəttindən hər şey ideal idi. Yəni, yerli təşkilatlar indiki fəaliyyətdə olan Arif bəylə bizə heç bir fərq qoymadı. İstədiyimiz görüşləri ən yüksək səviyyədə keçirmiş. Yəni, bu idealdır. Amma hökumət əlbəttə ki, mane oldu, absurd dərəcədə. Yəni, indi bir var Respublikadakı parlament seçkiləri, prezident seçkiləri, hakimiyyət bizi rəqib kimi görüb, görüşlərimizə mane ola bilərdi. Amma bir də var, daxili bir seçkidir, daxili bir seçkidir. Və bu, heç onu da anlamırlar ki, bunun rezonansı, səsküyü hökumətin özünə ziyan gətirir. Amma adətkərlər də, vərdişlə, onlar impulslarla hərəkət edirlər, düşüncə yoxdur və çox dəhşətli baskılar olubdur, manilər olubdur, elə Arif bəyin görüşündə də manilər olubdur. Amma mən deyim, bizim üçün onun pik həddi şimal-qərb bölgələrinə səfər edən zaman baş verdi. Bir gün əvvəl biz getmişik Şəki müsavatçılarla, adi bir çayxanada razılaşmışıq. Çünki hər yerdə, hər bölgədə Heydər Əliyevin abidəsi və yapın qərargahı var, amma müxalifət partiyaların qərargahı yoxdur. Heç kimsə onu nəzərə almırlar ki, bunlar beynəlxalq sorular olanda bir nümunə kimi bir-iki dənə rayonda da bir qərargah qoysunlar ki, onu göstərsinlər. Biz də məcburluq çayxanalarda, orada, burada görüşməyə. Deməli, oturduq çayxanada, restoranın bu çay verilən bir otağında polislər gəldi ki, daha doğrusu oranın sahibinə təsir elədi. Biz oradan çıxartdılar. Getmişik Axundov bağına, ayaqsu söhbət edir heykəlin yanında. Dörd tərəfimizi sarıyıblar. Biri kolun dibindən, biri oyandan və həm də hamısı uniformada. Yanımızdan keçirlər o yana, bu yana. Biz indi bir 10-12 nəfəri aramızdan o üzə keçirlər, bu üzə keçirlər. Səhərsi günü isə ümumiyyətlə. Deməli, biz Şəkidən çıxmışıq. Şəki, Oğuz, Qəbələ ərazisində, yol boyunda heç yerdə bizə çay vermədilər. Deməli, məlum oldu ki, yəni bu bir rayon rəhbərinin tapşırığı deyil. Tutaq ki, bu Şəkidə tapşırıla bilərdi və Şəki çayxanalarında, restoranlarında bizə çay verməzdilər. Amma məlum oldu ki, elə Oğuzun ərazisində də gəlirlər maşın nömrəsinə baxırlar. Biləndə ki, tapşırılı baxa həmin nömrə, deyirlər, yox, yerimiz yoxdur. Hətta bir dəfə biz hörmətli Yadigar bəy ilə, biləsiniz, Yadigar bəy də başqanlığa namizəddir, onunla birgə bir səfər edirdik. Biz belə bir fənd işlətdik, maşını sürdük, qabağa getdik, bir tində saxladıq, piyada gəldik və onda bizi çaya qonaq elədilər, söz verdilər, hə, buyurun, çay, problem yoxdur. Amma sonradan aydın olur ki, polis də bizi müşahidə edir. Polis görür ki, hansısa yerdən gəlib keçməyiblər, nəsə də axtarıb tapmışlar və o məclisi yarıdan dağıtdılar. Və ya başqa bir yerdə yenə getmişik çayxananın, yəni restoranın həyətinə əvvəlcə çıxır o qarson, deyir ki, problem yoxdur, gəlin, amma orada digər menecer gəlir maşının nömrəsinə baxıb, deyir, bağışlayın, biz sizə qulluq eləyə bilməcəyik. Bu baxımdan. Amma bunun iki qəbələdə oldu. Deməli, bizi orada restorandan çıxartdılar. Dedik, yaxşı, olsun belə. Orada Oğuz müsavatçıları və bir də Şəki müsavatçıları. Dedik, gidək, bir yolun kənarında, üzüm meşəyə doğru, bir yerdə oturaq, ayaqsız söhbət edək. Daha burada onsa təbliğat kampaniyası ilə hökmən oturub, nəsə yazmağa ehtiyac yoxdur. Təsəvvürüm,
bütün rayonun polisini tutdular. Dalbadal gəlir. Sahə müvəkkili, digər polislər, cinayət axtarış şöbəsinin rəisi. Bəlkə də onlar bax o bizlə orada məşğul olduğu Ərəfədə rayonun ərazisində böyük rayonda hansısa ciddi bir cinayət hadisələri olub, hansısa cinayəti istisna açmaq olardı və yaxud əvvəlcədən baş vermiş bir cinayət işinin istintaqı ilə məşğul olardı, onun axtarılması ilə məşğul olardı. Sonra rayon polis idarəsinə rəis müavini gəlib və özü də belə deyir ki, rayon 5 dəqiqə vaxt veririk, rayonu tərk eləməlisiniz. Yəni, indi hər halda o zabitlərin hamısı ali təhsilli hüquqçulardır, hüquq təhsil alıblar. Elementar göstərişləri, tələbləri də verə bilmirlər. Yəni, bu ən azı bu konstitusiyadan imtihan verib, bir qiymət alıb, zaçot alıb, 3 alıblar. Necə yəni Azərbaycan Respublikası vətəndaşına deyə bilərsən ki, rayonu tərk elə, elə bil o tamaşada deyir, has tamaşadır, o deyir ki, Fatır mənim məclisimi tərk elə. Tamam, elə bilin, gülünc, əlbəttə bir cavabını verdi, sonra da bir mənasız bir, üstəm, gic bir bəhanə tapdı ki, siz bayaq oturduğunuz restoranda ofisianta qarşı həqarət edibsiniz, təhqir edibsiniz ona görə. Onda Yadigar bəy dedi, yaxşı, bir halda ki, biz orada hansısa hüquq pozmaya yol vermişik, ya cinayət, ya inzibati. Siz də onda bizi polis aparın, nədən rayondan qovulursunuz? Və gətirdilər polis idarəsinin yaxınlığına qədər yolda saxladılar, bir az da gözlədilər. Artıq onsuz da gecikirdi, biz növbəti rayona görüşməyə gedəcəkdik, dayandırdılar. Yəni, bu haqda çoxlu məlumat vermişik. Yəni, hakimiyyətin səviyyəsizliyinin, düşüklüyün göstəricisidir. Bir daha deyirəm, bir var ki, bir parlament seçkiləri var və burada hakimiyyətə qarşı bir şüarlar səslənməlidir. Bunu elementar məntiq, birinci sinif uşaqda başa düşür ki, namizədlər gediblərsə, bu partiya daxili bir rəqabətdir. Biz uzaqbaşı fəaliyyətdə olan başqanın əleyhinə təbliğat apararıq. Biz orada səs almaq üçün İlham Əliyevin hakimiyyətinə qarşı təbliğat aparası deyilik ki. Bu mənasız şeydir. Bununla da yenə razı olmadı. Amma digər bütün rayonlarda belə müdaxilə olmasa da, hansı polisin müşahidətinə, hansı evdə oturmuşuq, dörd tərəfimizi sarıyıblar, biri sağdan, biri soldan, belə dəhşətə gəlirsən, viyabrısı var, nəsə. Amma təbliğatımız gedir, biz həm sosial şəbəkələrdən istifadə edirik, həm də nə bilim, dünən biz debatımız oldu, orada da xeyli fikirlərimizi, təzə fikirlərimizi dedik müsavaşına. Beləcə davam edir və vaxt da gəldi, çatdı. Tofiq bəy, ənənəvi bir sual verim. Sizin, nəyə görə sizi seçsinlər? Sizin platformanızın xüsusiliyi nədədir? Çox doğru deyirsin. Bəy, biz bir var demokratik bir ölkə, məsələn, Çexiya, Danimarka, hətta Gürcüstan. Burada partiyalar arası rəqabət bundan ibarətdir ki, hakimiyyəti mən ələ keçirim. Parlamentdə mənim namizədlərim daha çox olsun. Yəni, hakimiyyət bu ölkədə xalqa məxsusdur. Qanuni, legitim bir hakimiyyət var. Sadəcə olaraq, indi hakimiyyəti biz təmsil eləmək istəyirik, biz yaxşı idarə eləmək istəyirik. Bizdə isə tamam başqa situasiyadır. Bizdə hakimiyyət qəsb olunur. Azərbaycan xalqının düşmənləri, Azərbaycan xalqının hakimiyyətini ələ alıblar. Özü də elə bir ölkədə ki, bu müharibə vəziyyətindədir. Müharibə vəziyyətindədir. Bir var, bax, heç bir belə ərazi konflikti olmayan. Məsələn, Türkmənistanda elə orada situasiya bundan da betərdir. Yəni, o hakimiyyətin qəsb edilməsinin fəsadlarını deyirəm də ki, bu cəmiyyətin inkişafının qarşısını alır, insanların maddi rifahının yüksəlməsini, sosial problemlərin həll olunmasının qarşısını alır. Bu bir bəladır. Azərbaycanda isə xalqda zid, satqın, uğru, quldur hakimiyyətin, öz hakimiyyətini davam etdirilməsi həm də itirilmiş torpaqların bizdən uzaqlaşdırılmasını şərtləndirir. Ona görə bizim indiki yarışmamıza və yaxud başqanlıq yarışmamıza daha çox hakimiyyətə qarşı mübarizə kontekstində baxmalıyıq. Bax, mən bəhlə misal çəkdim Çexiya, tutaq ki, Ukrayna. Yəni, biz hələ elə bil, iqtidar müxalifət münasibətlərini görəndə də biz müharibə şəraitindəyik, biz işğal altındayıq, əsarət altındayıq. Ona görə mübarizliyə səs vermək lazımdır, fəaliyyətə səs vermək lazımdır. Mən indi bir halda ki, bu təbliğat kampaniyasıdır, burada da təvazökarlıq eləməyə də yer yoxdur və lazım da deyil. Mən düşünürəm ki, mənim cəmiyyətdə nüfuzum çoxdur. Cəmiyyət məni dəstəkləyir. Elə dünənki debatdan da görürdü. Orada interaktiv bir səs vermə keçirmişdi, soru keçirmişdi. Oradan da göründü. Ümumiyyətlə, bax, mən başqanlığa namizədimi elan elədim. O sosial şəbəkədəki rəylərə baxın, dəstəyə baxın. İndi bəziləri deyir ki, o
sosial şəbəkədəki layiqların, dəstəklərin, bu şərhlərin əsası yoxdur. Daha doğrusu onlar həll edicidir. Əlbəttə ki, bu, mən bir mənalı şəkildə demirəm ki, elə bu sosial şəbəkədə kimisə də layiqı varsa, o avtomatik liderdir. Qətiyyən elə deyil, amma onu heçə də saymaq olmaz. Ən azı ciddi liderin, ciddi siyasətçinin alababat bir nüfuzu olmalıdır, dəstəyi olmalıdır. Çünki bu bir başqa məsələ ki, o sosial şəbəkələrin bir alqoritmi var. Ola bilər ki, bir qızıl kimi söz xırdalayasan, çox aşağı bəyənmə qəbul edə bilər. O, indi sənin problemdir. Amma ümumi götürəndə bu mənzərəni danmaq olmaz. O, tamamilə aydın təsəvvür yaradır. Mən düşünürəm ki, mən bu illər ərzində hakimiyyətə qarşı mübarizə aparıram. Üstəlik də ciddi mübarizə, qorxmadan, çəkinmədən. Üstəlik də mən siyasətdə olduğum gündən aydınca dərk eləmişəm. Aydınca qəbul edirəm ki, müxalifət bir yerdə olmalıdır. Mən başqalarından fərqli olaraq, müxalifət deyəndə hər özünə müxalifət deyəndən bir qovluq, bir partiya adını elan edib, yox. Real, həqiqi, yəni real gücə sahib və səmimi oyun oynamadan mübarizə aparan partiyaların birliyini qəbul edirəm. Əksinə, o çoxlu adamlar yığırlarından APR partiyası, BZD, heç mən yenə deyirəm, bu sözü hər dəfə cəsarətlə deyirəm, o ümumi partiyalar deyirlər, ha gəlin bunlarla birləşin. Onların çoxlarının heç evdə külfəti də bilmir ki, məsələn, əri partiyasıdır, ərin partiyası var. Doğrudan deyirəm. Elan edirsən də, məsələn, tutaq ki, Ford da şirkətdir. Bir dənə gedib qeydiyyatdan keçirib deyərsən, mənim də bir şirkətim var. Fordla mənim nə fərqim var? Onun da bir şirkəti var mənim də. Microsoftun da bir şirkəti var mənim də. O mənada. Və hökumət qətiyyən bunu istəmir. Hökumət aydınca görünür. Bax, mən namizədliyim irəli sürən kimi, bu çox ciddi bir lakmusdur, çox ciddi indikatordur. Tofiq Yağulun namizədliyini irəli sürən kimi, hökumətin saytları, o Facebookda səhifələr var, sponsorlu paylaşımlar, dəhşət, belə tozanaq qaldırlar. Hansı mənim əleyhimə ki, olmasın. Yer gəlmişkən, indi mən bunu deyirəm axır vaxtlar. Məni həbs eləyəndə, 2013-cü ildə, mənə aydınca dedilər ki, bir həbsə 1-2-3 ay hələ Kürdaxanı istintak təcridxanasında idim. Orada mənə gəlib deyirlər ki, həm bir belə ehyan vururlar ki, sənin çıxma şansın var. Elə bir şey. Həm də mənə deyirlər ki, sənlə birlik-birlik sahib, sən nə ilə azmı birlik? O, bax, müsavat partiyası, yaxşı da olansa, get, belə fəal olun, müsavat hakimiyyətə gəlsin, biz də bir gün görək. Amma o birlik söhbətini unut. Və çox təəssüf ki, bizdə də belə adamlar var. Bilirsinizmi, bu məsələdə insanlar o bir psixoloji bariyeri keçə bilmir, Elçin bəy. Nədir? Kimdir günahkar? Bax, bu dəqiqə birliyin alınmamasında 50-50-yədir. Cəhbəçilər deyir, müsavatçılar günahkardır. O zaman belirlədilər, satdılar, mən kürəyimizdən xəncər sapladılar, belə. Eyni şeyi də müsavatçılar deyir. Hər şey subyekti bir yanaşmada asılıdır. Mən sizə bir söz deyim, bilməm, mənim nə qədər vaxtım var, belə. Maraqlı bir şeydir, mən sistemli futbol oynayan adamım. Biz bir yerdə futbol oynuyorduq, bir dəstə illəmən bir yerdə oynuyorduq. Bizdə də bir oyunçu var idi. O həmişə deyirdi ki, rəqib komanda hamısı cığallardan ibarət, hamısı yalançılar. İndi futbolda həmişə mübahisə olur, top xətti keçdimi, ələ dəydimi, cərmədimi, mübahisə yaranır. Bu da həmişə qışqırırdı ki, siz hamısı cığalsınız, hamısı yalançısınız, bunlara söz qandırmaq olmur, izah eləmək olur. Bir dəfə nətər olsa bir konflikt yarandı, bu o bir komandaya keçdi. İndi də o sözü bizə deyir. Bizə deyirdi ki, dünə nə qədər onlar hamısını çıxal, yalanış adlandırdı. Yəni, burada o əsas götürülməməlidir. O, dalaşanda, mübahisə eləmək istəyəndə tapırsan da və bir çoxları səmimi olaraq inanır ki, əks tərəf günahkardır. Mən isə bunun fövqünə qalxmağını təklif edirəm və bu görüşlərdə də hamısına deyirəm. Bax, bütün görüşdüyüm müsavat qurultayının namizətlərlə sual verirəm. Bax, görüşə başlamamışdan əvvəl. Hörmətli müsavatçılar, siz necə düşünürsünüz? Bugün, bax, indi gələcəkdə nə olacaq deyə bilmərik. Amma 2019-cu il, məsələn, tutaq ki, 10 oktyabr situasiyasına görə müsavat partiyası tək başına hakimiyyətə gələ bilər. Hamısı qətir deyir, yox, yox, mümkündür. Ay, sağ ol, deyirəm, indi ikinci sual verəm. Beləsə, biz kimləsə əməkdaşlıq eləməliyik mi? Deyir, bəli, bəli, bəli. İndi deyirəm, qalır bu kimlə əməkdaşlıq eləmək, mən deyirəm ki, Milli Şura AXJP, bunun alternativi varmı? Orada bəzi, belə, orada artıq
vicdansız insanlar da var. Bəziləri də ki, sən cəbhəni təbliğ edirsən. Deyirəm, qardaşım, təbliğ edirsən. Bəli, bu tez-tez səslənir. Bəli, çünki, bax, belə, mən də onlara izah edirəm. Deyirəm ki, baxın, biz nümunə göstərərək, məsələn, dəfələrlə deyirik ki, Ermənistanda belə islahatlar, demokratik dəyişikliklər, demokratik açılım, Paşinyan gəldi, korrupsiya qarşı mübarizə, belə, belə. Bu, o anlama gəlirmi ki, biz Ermənistanı təbliğ edirik, Paşinyanı təbliğ edirik, Ermənistanı adamıyıq, Paşinyanın adamıyıq. Amma nümunə üçün, müqayisə üçün biz onları göstərməliyik. İndi yenə deyirəm, bax, elə siz siyasi partiyanın üzü görürsünüz, mən bilən nə cəbhənin, nə müsavatının üzü görürsünüz. Bax, indi fikirləşin, mən sualı yenə onlara aydın verirəm ki, tək başına mümkündür mü? Yox. Kimlənsə əməkdaşlıq eləməliyik mi? Bəli, kimlə sual gələndə, bax, biz müsavatçılarda var, hamısında yox. O ad gələndə qıcıqlanır, çünki tarix boyu o qədər didişiblər, o qədər atışıblar ki. Onu qəbul eləmə, mən də deyirəm, bax, elə bil məcudur, A üstə gəl, 4 bərabərdir, 9. Burada məşğulu tapaq çox asandır, çox asandır. Siz o kompleksdən çıxa bilmirsiniz. Dəfələrlə də biz hər dəfə bu xalq cəbhəsindən bir tanımaya, bir blokda seçkiyə getmişik, bilgi aksiyalar keçirmişik. Amma birliklə bağlı mən dediklərində yəni bir həqiqət və bir üstünlük ondan ibarətdir ki, mən dünən debatda və ilk dəfə bunu canlı publika qarşısında dedim. Ola bilsin, bu da yəni kimləsə bunu qeyri-təvəzzükarlıq adlandıra bilərlər, kimsə yalan deyə bilərlər. Amma tam cəsarətlə deyirəm, bax, sizin buradan ekrandan da deyirəm, mən müxalifətin birliyi haqqında digər səsəçlərdən fərqli olaraq təkcə kamera tuşlananda, diktafon, mikrofon tuşlananda yox. Elə daxili müzakirələrdə də eyni söz demişəm. Cəmiyyətə nə deyirəm, içəridə də onu deyirəm. Tutaq ki, burada İlham Əliyev də soruşulanda deyir ki, demokrat, insan haqları, azad məhkəmə deyir. İçdə ona əməl eləmir. Amma mən eyni sözü içəridə deyirəm. Bir nəfər, ən qatı əleyhdarım, böhtən atmamaq şərtinə mənə deyə bilməz ki, sən müxalifətin birliyindən danışırsan, amma daxili müzakirədə biraz ayrı cür deyirsən, yes, onu deyə bilməzdir. Və hökumət də narahat edən odur. Və mən tam əminəm ki, İlham Əliyev çox qayğılar var. Bu bir də klan davası gedir, qərbdən ona sanksiya, gündə yeni-yeni milyardlarının üstü açılır, bu nə olacaq, harada işi olunacaq, yeni ifşa nədən ibarət olacaq. Bir narahatlıq da müxalifət düşərgəsində baş verənlərdir. Ki, nə olacaq orada, nə proseslər gedir. İlham Əliyevin ən çox istəmədiyi, ən çox arzulamadığı hal müxalifətin bir yerdə, xüsusən də müsavatla xalq cəbhəsinin bir yerdə olmasıdır. Ən çox narahat olduğu şey o halda. Müsavat partiyası başına 30 partiya yığılsın, o dedim bir qovruq, bir özü olan, bu heç meyilçi nə dedir? O istəyir ki, ən yaxşı halda həmişə bir-birimizdən dalaşaq, ən azında heç olmasa bir blokda olmayaq, belə hərəmiz öz işimizlə məşğul olaq. Məhz mən İlham Əliyevi narahat eləyən variantı seçmişəm. Ona görə də hökumət Tohu Yağulunun da, hökumət də Tohu Yağulunun müsavat başqanı olmasından çox narahat. Tofiq bəy, sosial şəbəkəyə toxunduz. Sosial şəbəkədə belə bir fikir var ki, namizədlər arasında ən çox şansı olan məhz sizsiz. Amma belə bir əks fikir də var ki, siz seçilsəz, başqan seçilsəz, hətta partiyanın qərargahdan olma belə, qərargahı itirmə belə şansları var, yəni imkanları var. Tamamilə doğru deyirsiniz, bəy. Yəni, sosial şəbəkədə dəstək çoxdur, bu bir mənalı. Yəni, əgər biz müsavat başqanı cəmiyyətin rəyi ilə seçilsək, mənim heç narahatlığım olmaz və rahatça mən müsavat partiyasının başqanını seçilə bilərdim. Amma seçicilər indiki halda müsavat partiyasının üzvləridir, qurultay nümayəndələridir. Bu mənzərə partiya daxilində elə deyil. Müəyyən səbəbləri var, mən dərinə getmirəm. Hər halda Arif bəy indi fəaliyyətdə olan başqandır, bu təbiidir, ona sədaqətli insanlar var və başqan olmaq, dolayısı insanlarda belə bir, xüsusən də Qafqazlılarda belə bir şey var ki, rəisə sədaqətli olmaq, müdafiə eləmək, bu həll edici olmasa bu meyillər də var. Amma mən inanıram ki, bəli, hökumət biz hakimiyyətə gələndə, daha doğrusu mən başqan seçilsəm, bizi hədələyə bilər, yer gəlmişkən bu yaxınlarda da belə bir hədə olmuşdu. Real partiyası qurulta keçirmək istəyəndə müsavat partiyası
öz qərargahını təklif eləmişdi. Daha doğrusu, onlar müraciət eləmişdi. Biz də həvəslə razılaşmışdıq. Amma gördünüz, nə oldu? Partiyanın başqanı, hörmətli Arif bəyi Bakı şəhər prokurorluğuna çağırdılar. Hədələrlər heç dəxli olmadığı yerdə, yenə də, yoxsa ağır cinayətlərə qarşı mübarizə idarəsində. Hər halda polisə ya prokurorluğa çağırdılar və orada da tələb edilmişdir ki, heç bir halda biz realçılara yer verməməli. Hökumətin narahatlığı idi. Hökumət fikirləşir ki, real sədri həbsdə bu müxalifət toparlanır, ciddiləşir, bu prosesin qabağını almaqlar. Görürsünüzmü? Və əks təqdirdə dedilər ki, biz məsələni qaldıracaq və siz o qərargahdan məhrum olacaqsınız. Çünki sadəcə bir şeydir, çünki həmin bina dövlət əmlak komitəsinin balansındadır, biz orada icarə edər kimi otururuq. Heç nə, bir saxta bir şey düzəldəcəklə bəhanə və o icarə müqaviləsini ləğv edəcəklər. Əlbəttə ki, mən düşünürəm ki, mən müsavatın başqanı olsam, müsavat indi olduğu yerdən xeyli qabağa gedəcək. Yəni, mübarizə baxımından, qərarlılıq baxımından, fəallıq baxımından xeyli qabağa gedəcək. Məsələn, belə yarış qoyacaq ki, biz xalq cəbhəsində ötüb keçməliyik. Bu hökumətə sərf edilmir və bu da realdir ki, onlar qərargahı ala bilərlər. Amma praktika göstərdi ki, qərargahın olmaması siyasi fəaliyyət göstərən, mübarizə göstərən partiya üzvlərinə bir sıra obyektiv, texniki, kommunikasiya problemləri yaradır, hətta kommunal problemlər yaradır. Amma yenidən bir örnək və xalq cəhbəsi partiyanın neçə qərargahlarını əlindən aldılar, partlatdılar, yandırdılar, bağladılar, qaynar elədilər. İstək olanda, işlər daha yaxşı qurulanda, hətta qərargahsız da fəaliyyət göstərmək olar. Çünki bu dəqiqə əsas fəaliyyət üçün internet məkanı var orada. Daxili müzakirələr üçün qruplar da yaratmaq olar, çağırışlar da ona görə faciə olmaz. Tövbə bəy, növbəti sualım son dövrlər müsavatın adının hallandığı heç də xoşa gəlməyən mühacir alveri qalmaqalı və arayış məsələləridir. Siz deyək ki, seçildiniz. Bu problemi kökündən həll eləməyin yolu varmı? Var, bəli. Əlbəttə, xoşumuza gəlmir. Obyektiv naminədir. Yəni, mən burada ört-basır eləmək istəmirəm. Bu hökumət. Özünün böyük troll ordusu var. İndiyənə qədər müxalifətə belə ağla sığmayan ittihamlar, nələrdə bizi ittiham eləmirlər? Xaricdən maliyyələşməkdə, erməni dərmana su tökməkdən, erməni mərkəzlərindən idarə olunmaqda, ölkədə destabilizasiya yaratmaqda, işit qurulmaqda, deyil, ağızlarına gəlir. İndi belə bir söhbət ortaya çıxanda hökumət əlbəttə ki, bunu şişirdi müxalifəti, xüsusən də müsavatı nüfuzdan salmaq üçün. Və hökumət o deyir, araşdırma aparır, onlar mənasız şeylərdir. Amma etiraf edir ki, belə bir bəli, sorulaşdı, aydınlaşası məsələlər var. Dünən debatda da bunu bir şəkildə mən dedim və hörmətli Yadigar bəy də dedi. Mən başqan seçilsəm, sözsüz ki, başqanın səlahiyyətləri daha çoxdur, imkanı daha çoxdur və hər kəs bilməlidir. İndi bəzən sadə adamlar, naşı adamlar bilirlər nə deyirlər, daha doğrusu nə demək istəyirlər, amma tam da belə məsələni düzgün qavramadan deyirlər. Məsələn, deyirlər ki, Amerika elə monolit və hüquqi dövlət ki, orada ölkə prezidentinin kim olmasına ehtiyac yoxdur. Yəni, hakimiyyət bölgüsü var, senat, kongres, belə, nümayəndələr palatası, məhkəmə, heç prezident nə istəsə də güya ki, elə o relsinə gedilməli. Elə söhbət yoxdur. Elə, çünki o ölkənin birinci şəxsidsə də, deməli, sükanın arxasında odur. Bəli, orada var o nəsə çox sağa sürə bilməz, sola, amma o sürəti artıra bilər, azalda bilər, birə sola, sağa. Bu, qanunun ona verdiyi imtiyazdır, səlahiyyətdir daha doğrusu. Bəs onda ölkə niyə özünə prezident seçir? Elə var da, hər şey elə getsin də. Eləcə də Müsavat Partiyası, eləcə də digər demokratik partiyalar orada bir nəfərin iradəsinə hər şey bağlıdır. Amma bir nəfərin hamdan çox səlahiyyəti var, təsir imkanı var. Təsəvv edin ki, mən ya digəri başqan seçilir isə də bu deməkdir ki, daha çox nüfuzumuz var, daha çox seçicidən etimad almışıq və həmin adamın sözünün, çağırışlarının eşidilməsi də daha məntiqlidir. Və mən o işi belə deyirəm ki, tam şəffaflıq qaydasında, ümumiyyətlə, araçların verilməsi o qədər aydınlıq gətirəcək, o qədər səliqəli dəqiq olacaq ki, heç kəsin bir sual verməyə, narahat qalmağa əsas olmayacaq. Bax, budur, ham üçün əl çatan, sözsüz ki, bir ağla batan şəkildə deyil olmasın ki, elə hər
gəlsə aç bir götürmə orada mən o dəftərə baxım. Yox, hətta bir nəfər də eləyə bilər. İndi tutaq ki, elə indidən deyirəm. Məsələn, divan üzvünün, muavinin, MNTK üzvü üçün heç bir problem lazım olmamalıdır ya heç yerdən kimləsə icazə almamalıdır ki, məsələn, Elçin bəyə verilmiş arayışla tanış olmaq istəyirəm. Bu adi texniki məsələdir. Bu bir problem deyil axı. O mənada deyirəm. Amma digərləri istəyirlər, onda bir qaydası var, müraciət edə bilərlər. Amma mən tam əminəm ki, bu məsələdə elə qayda qanun yaradılacaq ki, heç bir halda heç kəs bir söhbət edə bilməyəcək. Çünki yazılan da, pozulan da aşkarlıq şəraitində, qanunçuluq şəraitində və ümumi nəzarət şəklində olacaq. Topik deyək ki, seçildiniz və başqan olaraq ilk qərarınız, ilk atacağınız addım hansı olacaq? Çətinlik çəkirəm, bəy. Prezident olsaydım, dərdim, əfsər əncanını imzalayacaq. Mən də belə deyək, zarafata salıb deyirəm, mən də əfsər əncanını imzalayacağım. Çünki bu seçki kampaniyasında bu tamamilə təbiidir. Mənə qarşı təbliğat aparanlar var, digər namizədlərim, müdafiə edən adamlar var. Tam təbiidir. Çox təəssüf ki, çox təəssüf ki. Bunların içində bilə-bilə, yalan, böhtan, hətta təhqir yazanlar da var. Bax, çox da. Bax, onları əfv eləyəcəm. Yəni, o bilər tamamilə normal partiya üçün fəaliyyət göstəriblər. Mən zarafat yana dedim. Yəni, elə buradan da söz verirəm ki, mən başqan seçilsəm, yenə deyirəm, əlimdə çoxlu faktlar var. Müsavatçıya heç bir halda yaraşmayan şəkildə. Sadəcə o adam, məni başqan görmürsəm, bunun sivil, normal üsulu var. Yazın ki, istəmirəm, xoşum gəlmir, mən o bir namizədə. Amma belə şəkillə sübut edirsən ki, bax, bu belə olub, götürüb, burada nəyəsə dəyişdirib, bir ayrı şey yazıb. Bu dərəcədə saxtakarlıqlar ediblər, yalanlar danışıblar, amma bax, o əfsər əncanını imzalayacaq. Arif bəyi dəstəkləyən və sizin başqanlığınızın əleyhinə olanlardan biri də İsa Qəmbərdir. Bəli. İsa Qəmbərin Arif Hacılını açıq-aşkar şəkildə dəstəkləməsi təbiidir. O da müsavat üzvüdür və onun haqqıdır. Amma onun kifayət qədər böyük nüfuzunu, partiya daxilində böyük nüfuzunu nəzərə alsaq, bu seçkilərə hər hansı bir təsir imkanı əldə edirmi Arif Hacılı bundan? Təbii, İsa bəyin nüfuzu yüksəkdir. Elə İsa bəyə çağırışdır, ona görə edibdir. Mən də sizin dediklərinizə qoşuluram ki, bu tamamilə normal, məntiqli bir addımdır. İsa bəy partiyanın üzvüdür, həm də qurultay nümayəndəsidir. Biz hətta cəmiyyətin, yəni Müsavat Partiyasının üzvü olmayan adamların, namizədlərin birinin lehinə, digərinin əleyhinə təbliğat aparmasına normal baxır. Hətta öyünürük ki, Müsavat görünəcə önəmli partiyadır ki, cəmiyyətin müxtəlif təbəqələri də bu prosesə qoşulub. Qalmışdı ki, İsa Qəmbər kimi nəhəng indiki halda prezidentliyə namizədi partiyanın və partiyanın bərpa olunduğu gündən son dövrə qədər başqan olmuş bir şəxs. O çağırış edibdir. Sadəcə olaraq mən onu əlavə eləmək istəyirəm ki, burada həm də mənim özüm üçün biraz müsbət çalar görürəm, müsbət məqam görürəm. Nədir? Çünki bundan əvvəlki seçkilərdə hörmətli İsa bəy namizədlərdən heç birini müdafiə eləməmişdi. Məsələn, indi ola bilər o başqa cür cavab versin. Hərənin bir qənaəti var. Məsələn, mən əminəm ki, İsa Qəmbər o vaxt namizədlərdən heç birini ona görə müdafiə eləməmişdi ki, həm də namizədlərdən birinin qalib gələcəyinə əmin idi. Və doğru da adım idi, öz neytralitetini saxladı, göstərdi ki, bax, mən ağayana belə, buyurun, mənim iradəmlə nə olmasın. Amma yenə deyirəm, İsa Qəmbərin və kimsənin nüfuzu çoxdursa da və o nüfuzundan istifadə edib müraciət edirsə, lap yaxşı, adam günahkar ola bilməz ki, onun nüfuzu çoxdur. Bu da yaxşı haldır. Bu problem deyil. Amma İsa Qəmbər bu dəfə o neytrallığı qoruya bilmədi. Düzdür, İsa bəy öz statusunda yazıb izah edib, amma mənim düşüncəm belədir ki, İsa bəydə bu dəfə narahatlıq var. Ki, onun müdafiə elədiyi namizəd seçilməyə bilər və yenə deyirəm, haqqıdır. Sadəcə olaraq bir şeyi hamı bilməlidir, müsavatçılar bilməlidir. Mən bayaq dedim, biz Müsavat Partiyasının başqanını seçəndə biz ona görə seçmirik ki, ev bizim, sir bizim, bizim nəsə bir dərnək var, biz burada məşğul olacaq, sizə nə dəxli? Biz hakimiyyətə gəlmək istəyirik. Biz hakimiyyətə qarşı mübarizə aparırıq. Deməli, partiya sədrinin birinci növbədə cəmiyyətdə nüfuzu çox olmalıdır. Bu elementar məntiqdir, çox sadə məntiqdir. Ki, bax, mən dünən debatda da belə bir misal dedim. Təsəvvür edin, indi orada vaxt az idi, tələsik izah elədim, bir də izah edeyim.
Bax, adam ola bilər, bir şəxs ola bilər ki, siyasətlə məşğul olan bir şəxs ola bilər ki, o doğulduğu kənddə açıq ədalətli seçkilərdən söhbət gedir. Öz kəndində bələdiyyə sədri seçilə bilməz həqiqi mənada. Amma həmin adam ölkə prezidenti seçilə bilər böyük fərqlə. Bizim o necədir? Deyim də, bir kənddir, orada da iki nəsil var. Hatta ki, belə deyək, dəmirlilər, bir də gümüşlülər. Dəmirlilər böyük bir nəsildir, gümüşlülər balaca bir nəsildir. Öz aralarında bir ədavət var. Gümüşlüdən olan namizədə dəmirlilər nəsil səs verməyəcək də. Avtomatik bu adam kəndin bələdiyyə sədri seçilməyəcək. Amma həmin o bir şəxs, ümumiyyətlə, populyardır, fəaldır, ölkə çapında seçilə bilər. Bunu dolayısıyla mən müsavata da transfer eləmək istəyirəm bu düşüncəni ki, ola bilər. Amma partiyanın sədri ona görə lazımdır ki, bu cəmiyyətdə nüfuzlu olsun. Partiya özü maraqlı olmalıdır. Çünki hələ partiyanın sədrinin avtomatik prezidentlə namizəd olması anlayışı yoxdur. Partiyanın istənilən halda bir namizədi olacaq. Parlament seçkilərində tutaq ki, bütün namizədlər toplusu olacaq, bir də prezidentli bir namizədi olacaq. İstər referendum olsun. Axı, partiya adından bir çağırış eləmək lazımdır. Bu dəfə çağırışı sən cəmaata, xalqa, seçicilərə, ölkəyə eləməlisən. Oxu dedim, o kənddəki məsələ. Sənin səsindən cəmaat mitingə gəlməlidir, seçki məntəqələrinə getməlidir. Nə olsun, sən burada böyük fərqlə qalib gəldin, amma çox ki, orada səsin yoxsa, nəticədə partiya uzacaq. Adamlar sevinə bilərlər, əllərinə xına qoya bilərlər ki, bizim namizəd seçildi. Amma çox ki, sabah indi bu partiya nədən ötürü yaratmışlar? Mübarizə aparmalıdır. O mübarizədə nəticələr olmayınca. Onda məlum olacaq ki, yanlışlığa yol verilib. Amma mən yenə deyəm, indi özüm qalsın, hər iki namizəd mən kifayət qədər normal, uğurlu və buna haqqı çatan namizəd sayıram. Tobek, çıxışlarınızda da qeyd edirsiniz ki, məqsədiniz müsavatı yenidən flagman etmək niyyətidir. Amma belə bir sual meydana çıxır. Vəd etdiyiniz, platformanızda vəd etdiklərinizi həyata keçirmək alınmasa, İstefa verəcəksiniz, yoxsa bir daha seçinim və təkrar bunu deneyim məsələsinə dönəcək bu da? Birincisi, məndə belə bir daxili inam var, intuisiya var, həm də müşahidələrim, hesablamalarım buna gətirib çıxır ki, bu hakimiyyətin ömrünə az qalıbdır. Hakimiyyətin ömrünə az qalıbdır. Çox güman ki, məsələn, mən başqan seçilsəm, mənim 4 il müddətim olacaq, bu hakimiyyət 4 il qalmaz. Nəzər cəhətən ola bilsin, 40 il də qala bilər, amma mənim hesablamalarım bunu deyir. Əgər bizim müxalifətdə olduğumuz dövrdə bu hakimiyyət gedərləcəksə, bu deməkdir ki, istənilən halda və Müsavat Partiyası bu prosesdən kənarda qala bilməz və onun başqanının rolunu heç bir halda şübhə altına salmaq lazım gəlməyəcək. İstefa isə istefa. O qurultay arası dövrdə hər hansı bir qüsur, nöqsan baş verir, məcbur qalıb istefa versən, bu ayrı məsələdir. Mən söz verirəm ki, doğrudan, növbəti qurultaya qədər hədəflərimə çata bilməsəm, görsəm ki, alınmadı, komanda kimi işləyə bilmədik, elə Müsavat Partiyası olduğu yerdə oldu və hətta oradan da geri qayıtdı, dala qaldı, aşağı indi. Mən namizədliyimi verməyəcəm, qətiyyən. Qətiyyən verməyəcəm. Bir şey deyim ki, hətta orasına da garanti verirəm ki, o dala qalıb qalmamağı da belə vicdanla dəyərləndirməyə söz verirəm. Çünki bu da belə subyektiv yanaşmadır. Məsələn, deyirsən ki, məsələn, müsavatda bəzilər deyək ki, biz heç vaxt indiki kimi güclü olmamışıq. Müsavat Partiyası bu dəqiqə ən öndə gedən və müsavatın bərpadan bu yana ən güclü dövrü belədir. İndi mən isə düşünürəm ki, elə deyil. Dəyərləndirmə də subyektiv ola bilər. Məsələn, mən əlimi belə ürəyimi üstə qoyub hesablaya bilərəm ki, yox, biz hər halda bir irəliləyiş eləmişik. Amma biri də deyə bilər, yox, nə danışsın, keçən dəfə bundan yaxşı idi. İndi o baxar, bir instrumentlərini tapar, amma belə prinsipcə o fikirlə razıyam. Tabii və son sualım, nəyə görə gənclər, partiyanın gəncləri başqanlığa namizədliyini irəli sürmür? Burada belə bir suallar çıxır ortalığa. Ya özləri istəmir və yaxud da belə potensialı, özündə o potensialı görən gənclər yoxdur və üçüncü məsələ də adətən ənəmizə uyğun olaraq böyüyə hörmət əlaməti olaraq ilk növdə böyüklər. Hansı variantda alınır? Bu məsələlə bağlı biraz geniş danışacağım. Ümumiyyətlə, bu gənclər məsələsində həm də ciddi bir spekulyasiya var.
hökumətə gənclər gəlməlidir, hərəkətə gənclər gəlməlidir. Mən sizə bircə söz deyim. Mənim bu məsələ ilə bağlı düşüncəm, qaydalarım belədir ki, ağıl yaşda deyil, başdadır. İşi bilənə tapşırmaq lazım. Bax, biz hakimiyyət, gəlmiş hakimiyyətimizi qurmuşuq. Məsələn, tutaq ki, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi. Məsələn, bir dənə yaşlı, 70 yaşında bir mütəxəssis super bilir də bu işi. Bu işin uzmanıdır. Və ya Kənd Təsərrüfatı Nazirliyi. Və ya tərsinə, tutaq ki, cavan oğlan 22 yaşında bilir. Yəni, işi bilənə tapşırmaq lazım. Bax, bu olmaz. Hökmən gəncləri qoyur. O harada yazılıb ki, gənclər yaşlardan ağıllıdır. Və ya tərsinə də. Ona görə bu məsələni qoymaq lazım. Çox populizmə gedirlər. Elə-belə getməlidir, gənclər gəlməlidir. Və bu məsələdə bir də yanlışlıq nədən ibarət? Ümumiyyətlə, partiya sədrləri haqqında biz istəməyənə deyirək, getməlidir, təzələr gəlməlidir. Başa düşmürlər ki, bunlar sərəncamın əmrinə olan deyil. O yeri tutursan, heç kəsi gətirib təyin eləmirək, sən burada lider olmalısan. O, avtomatik mən çəkildim, sən olmursan, o, qazanırsan. O, mən həmişə, misal üçün deyirəm, elə bir dənizin sahilində aya baxırsan, deyirsən, çəkil mən də baxım, baxdarsan da burada baxayım. O, müxalifətçilik hamı üçün eyni dərəcədə əl çatandır. Gənclərin isə niyə namizət olmaması tamamilə təbiidir, tamamilə təbiidir. Ya doğrudan elə bir wonder kind gənc olmalıdır ki, da belə bütün parametrlərə görə diqqət çəkir. Yox, bir də axı bu nüfuz məsələsidir. Sən çünki o qədər dəstək almalısan ki, və sonra da seçki ya gedəsən, səs alasan. Amma indi bu adam gənçsə də, partiyada da az olubsa da, bu hələ özünü təsdiq üçün yetərli vaxt almayıbdır, hələ tam inam yoxdur. Çünki o qədər adam var, gəlir, bir kil gedir. Ona görə gənclərin irəli çıxmaması belə bir qəbəhət və bir nöqsan kimi deyil. Amma yer gəlmişkən, məsələn, Müsavat Partiyasının keçən qurultayında partiyanın üzvü Tural Abbasın namizədini irəli sürmüşdü. O da gənc idi. Görürsün, elə bir iddia da var idi. Ona görə, mən bax, bu məsələyə ilə yanaşdım ki, adətən gənclərin belə məsələdə dərhal irəli çıxmaması onların partiya stajı, fəaliyyət stajı və hələ özünü tam təsdiqləməməsindən bağlıdır. Tövbə bəy, təşəkkür edirəm. Seçimlərdə sizə uğurlar arzu edirəm. Çox sağ ol bəy, minnətdaram. Seçicilərə də üzrəm, həm seçicilərə, həm izləyicilərə təşəkkür edirəm və dəvətə görə təşəkkür edirəm. Çox sağ ol bəy. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Müsavat Başqanlığına namizəd Tofiq Yaqublu idi. Sağ olun, salamat qalın.